Yegane imamdı ki döyüş meydanında şehit olmuştur. Yegane imamdı ki tevessül duasında ona ya şehit diyerek hitap edilir. Halbuki bütün imamlar şehit olublar. Yegane imamdı ki sağlığında iki şehit atası olmuştur. Ali Ekber ve Ali Esfer'in. Yegane imamdı ki dünyadan köçmeyinin 40. günü ziyaret olarak qeyd olunur. Yegane imamdı ki pak qəbri 10 dəfədən çox dağıdılıb əlaməti qalmasın. Yegane imamdı ki dünyaya gəlməmişdən 1000 illər öncə onun müsibətini ağlamışlar. Sağlığında əza məclisi tutulmuş, hətta uşaqkən onun müsibətinə görə göz yaşı dökmüşlər. Yegane imamdı ki qüsursuz və kəfənsiz dəfn edilib. Yegane imamdı ki mübarək başını bədənindən ayırıblar. Yegane imamdı ki, nizədən, oxdan, qılıncdan və daş qalaqdan yüzlərlə yara aldıqdan sonra şəhid edilmiş və susuz dodağına zərbələr vurulmuşdur. Yegane imamdı ki, şəhid edildikdən sonra ailəsini əsir götürmüşlər. Yegane imamdı ki, atası, anası və 9 övladı məsumdur. Yegane imamdı ki, dünyaya gəldiyi ay heç bir şəhadət yoxdur və şəhid edildiyi ayda da heç bir mövlud yoxdur. Yegane imamdı ki, 6 aylığında dünyaya gəlib. Yegane məsum və yegane imamdı ki, qəbrinin torpağından şəfa məqsədi ilə yemək olar. Yegane imamdı ki, hər il ərbəyində milyonlarla insan atası Əmirül Müminin Əli əleyhissalamın Nəcəfdəki mübarək və pak qəbrini ziyarət edib, 80 kilometr məsafəni Kərbəlaya piyada gedərək onun mübarək qəbrini ziyarət edirlər. Əlbəttə ki, bu şəxs Həzrət İmam Hüseyn İbn Əli əleyhissalamdır.